Bəzi adamlar var, günah eləyir. Məhərrəmli gəlir, deyir ki, imamdan ayıbdır. Bu ayda eləmə. Bir az ədəb var da. Görürsən, bir gün İmam Hüseyin Əleyhisselam onun əlindən çəkdi, apardı. Çünki onu saxlayacaq bir ədəbi var. Bir az da olsa var. İsmail Himyəri şərabxor idi. Kuzəsində şərab apardı. Amma şərabxor olsa da İmam Sadiqdən bir az imama qarşı ədəbi var idi içində. İmam onun yanından düz keçib gedə də bilərdi. Amma keçmədi. Gəldi, dayandı, dedi, İsmail, kuzəndə nə var? Kuzəsində də şərab var idi. Deyir, süddür də. Deyir, hələ bir az süddən tökmə əməlimə görüm. Deyir, süddür. Deyir, tökdü, tök baxıb. Tökdü, gördü ki, süd tökülür. İmam Sadiq Ələsən başını qaldırdı, dedi ki, İsmail, imamın kimdir? Dedi, imamım o kəsdir ki, şərab əlində südə çevrilir. O mənim imamımdır. Ədəb var, çəkdi, apardı.